Hər vaxtınız xeyirli olsun. Yenə Xaçmazdayam. Xaçmazda bir Bayramov, Məmməd Arifoğlunun məzarını gördüm. Yanından düz keçməmək mümkün olmadı. Və atasını, anasını çağırtdırdım bura. Başqa bir şəhidimiz var idi, orada idilər. Allah rəhmət eləsin. Allah cənnətli eləsin. 30 ildə əylən başımızı uca eləyən Məmmədlər oldu. Siz Məmmədi yox, general böyütdüz evinizdə. Sizin evinizdən əsgər yox, general çıxdı. Allah cənnətli eləsin atası. Məmməd haqqında bir iki kəlmə canlı yayım gelir. Harada döyüşüb? Əlbəttə ki, Beyləqanı şöyüb şah. Beyləqan da Üç olub. dəfə Beyləqan da olub. Bəli. Əsgər O idi. əsgər idi. Bir 3 aydır şeydi, əsgər idi. Sonra oradan Cəlilabada düşüb Göytəpə qəsəbəsinə. No 73-ə. Zəhmət olmasa Xüsusi sundurun ki. təyinatçı olub. Spesyalist olub. Belə yaxşı olub. 100 bal toplayıb uşaq. Bütün imtahanları verib almışsan. Bu da Döyüş oldu. bölgesinde olup. Füzuli'de şehit olub. Bəhramtəpədə. Bəli, orada olub ha. Hani deyiz Evin axı. neçənci oğludur? Bu böyük oğludur bizdə. Evin böyüküdür bu. Fərqi yoxdur böyük, kiçiyi. Fərqi yoxdur şəhidin qocası, cavanı. Allah cənnətli eləsin. Məkanı cənnət Allah olsun. razı olsun sizinlə. Çox sağ olun. Gələn İgidlərimizdir. razı olsun. 30 ildə aşağı başımızı yuxarı eləyən, göylərə qaldıran Məmmədlər olub. Fəxr edin, gurur duyun ki, bu cür evladınız var. Gurur duyuram. Sizin kimi Çox sağ olun. atalarla gurur duyuram. Bir şey gəlmə, ana da desin. Allah bağışlasın. Bu da bayramın anasıdır ya. Allah rəhmət eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qəbirləri nurlan dolsun. Belə evladlar heç vaxt unutmaq olmaz. Baş tacılarımız. Vətən sağ olsun. Allah özü səbir versin. Allah Onlar unutmaq olmaz ki. Allah razı olsun ki, siz də yaddan çıxarmırsınız. Yadınırsınız. Allah razı Borcumuzdur olsun. xanım. Bizim də evlatlarımızdır. Biz də onlarla gurur duyuruq. Bax, buradan keçəndə ekransız keçmədim. Gəldim, baxdım. Qardaşı gördüm orada. Dedilər ki, Məmmədin valideynidir. Dedim, gedəndə gedərik, sizi də çəkərik. İşıqlandırırıq. Canlı yayım gedir. Hamınıza baş sağlığı verirlər. Çox bol sağ səbir verirlər. Çox Allah sağ olun. Cənnəsi eləsin. Mən də siz sağ olun, Fərqanə xanım. Siz gəlmişiz. də bu Yəni ictimai birlik, yəni ki adına mən minnətdarlıq bildirirəm sizə ki, ictimai birlik Xaçmazda demək olar yarandı. Biz də bu şəhid ata-anaların həmişə yanındayıq. Bir daha minnətdarlıq bildirirəm ki, siz yan keçməyib bunu işıqlandırırsınız. Bizim də bundan sonra borcumuz ki, bu ata-anaları tək qoymayaq. Olmayaraq ki, bunlar özlərini tək hissəsilər, hissiləsinlər. İstər bu Arəstə xanımı getdi keçən dəfə. Minnətdaram sizdən ki, siz doğrudan Fərqanə xanım, minnətdaram bir daha ki, işıqlandırırsınız belə şeyləri. Bundan sonra bu ata-analar, Eliyana xanım, sizə də minnətdaram ki, keçən dəfə də orada olduğunuz biləcərdə. Yəni ki, bizim borcumuz ki, ictimai birlik olaraq bu xalqın dərdin birbaşa özümüz tamaxda olaq. Çünki bəzən deyirlər ki, mənə qalustuq tax. Deyirəm ki, yox, mən qalustuq taxanda yad bilib mənə yaxın gəlmirlər. Çünki mən xalqın içində olan yerim yurdum da, Arif də təsdiqləyə bilər, şəhid analar, şəhid atalar. Yerim yurdum qalustuqsuz, qoy sözün desin mənə, mən birbaşa çatdırım, hansısa bir hüquma xahiş edim. Özüm də yəni ki bu şeydən zövq alıram ki, yəni ki xalqın bugünkü gündə dərdli sərri adamların yanını dərdin demək üçün qalustuq taxıb ki, o sözün mənə deməyəcəksiniz. Bu sadəcə hələ abi hayana qoy dinləyim onu, dərdin kiməsə çatdırım ki, xahiş edim ki, bundan sonra həyata keçsin. Ona İnsanı görə də libasına yox, daxili aləmin gözəlliyi ilə tanıyırlar. Çox sağ olun, xatırladım ki, Xaçmaz İctimai Nəzarət İctimai Nəzarət Təşkilatının rəhbəri Abbasov. Yox. Seyid Nazim. Seyid Nazim. Aslanov Seyid Nazim, üzr istəyirəm. Mən şəhid məzarlarını görəndə çox pis oluram. Ona görə bağışlayın, üzr bilin. Çox Allah sağ olun. Cənnətli eləsin, çox məkanı olun, cənnət olun. Olsun. Allah sizə can sağlığı versin ki, gedib gələsiniz, Məmmədləri yad eləsin, onların da könlü xoş olsun. Allah çox sağ olun. Çox sağ olun. Allah rəhmət eləsin xanım, başı uca tutquna. Məkanı cənnətli olsun. Eliyana xanım, sözünüz var. Məmmədlərini sayarsın. Allah ölkəmizə bir daha müharibə qismət eləməsin. Amin. Amin. Səhərimizə xoş. Xoş sözlərlə. Axırıncı qəmimiz olsun. Allah rəhmət eləsin, məkanı cənnət olsun. Bu da bizim Bayramov Məmməd Arifoğlu. İl olunmu?
18 oldu. 18 oldu. 18 ya. Allah cennetli gelesin. Rakide bilmedik. Ama ben bir iki kelime yine de derim ki nese demek istedim. Bu arada bizim doğrudan da bir daha bunu işıqlandırmak istedim. Bu ictimai birlik, yani ki Həmid müəllimin büyük bize desteği var. Rayon başçısı, yani ki öz yerində. Ama ben bir aksakal olarak o 92. ilin özünün dediğine göre müharibə veteranıdır. Ona göre de şehit qazi ailelerin yanında olmağı bacarır. Özü de birbaşa deyir ki, yani ki ben Xaçmazlı olmağa gelmişim. Ona göre de xahiş edirəm, olanın qədrin bilək. Ona göre de dəstək duraq bir-birimizə. Bütün problemler, ben her halde ki, elə problemler var ki, o problemleri Həmid müəllimə, yani Həsənova çatdırılsa, çox kömək ola bilər, çox dəstək durur. Ona göre sizə də minnətdaram Fərqanə xanım ki, bunları işıqlandırırsınız. Allah sizdən razı olsun, Allah kömək olsun, sağ olun. Müharibədən sonra 22, 11-ci ay 20-də Allah rəhmət eləsin, Allah cənnətli gələsin, sizlər sağ olsun. Çox sağ olun, Allah'dan razı olsun. Allah, Validə xanım. Sizin de oğlunuzu cennetli gelesin. O da bizim bir balamız olup. Avtomobil qazasında helak olup. Sağ olun. Çok sağ olun. Teşekkür ederim her birinizde. Bu cümle git evlat hayata getirdiğinizde. Sağ olun. Sağ olun.